Bugünkü qəhrəmanımız 9 yaşlı Kürşad Qurbanlıdır. Qurbanlı Kürşad Sabitoğlu 5 fevral 2012-ci ildə Bakı şəhərində anadolu. 3 yaşından idman bölmələrinə, 5 yaşından isə taekwondo ilə məşğul olur. 7 dəfə yerli taekwondo yarışlarında birinci yeri tutur. Kürşad 5 yaşından taekwondo döyüş növü ilə ciddi şəkildə məşğul olur və qarşısına məqsəd qoyub ki, olimpiya çempionu olacaq. Hətta o, 6 yaşında olarkən Çeçenistan Respublikasında keçirilən Qafqaz Kubokunda 7-9 yaşlı uşaqlar arasında keçirilən yarışa qatılıb və 3-cü yerin sahibi olur. Dağlara qalxmaq, zirvələri fəth etmək çox xoşuma gəlir. Əslində, mənim alpinist olmaq fikrim yoxdur. Bu işi bir hobbi kimi görürəm. Əsl məqsədim taekwondoçu olub, dünyanın hər bir yerində himnimizi səsləndirmək və bayrağımızı dalğalandırmaqdır. Məncə biz türklər döyüşkən xalq olduğumuza görə döyüş sənətində həmişə birinci olur. Kürşadın alpinizmə çox böyük marağı var. O, Qartal Dağçılıq İdman Klubu ilə birgə zirvə yürüyüşlərinə qatılır. Alpinistlərin dediyinə görə, Kürşad 9 yaşında ilk az yaşlıdır ki, həmin zirvələrə qalxmağı bacarıb. Qalxdığı ən hündür zirvə dəniz səviyyəsindən 3700 metr hündürlükdə olan Çaxıl zirvəsidir. Atası Sabit Qurbanlı deyir ki, eyni gündə 3 zirvəyə yürüş təşkil olunmuşdur. Kürşad peşəkar alpinistlərlə birgə hər 3 zirvəyə qalxa bilmişdir. Uşağı milli ruhda böyütmək üçün həm də ki, bizim keçmiş ənənələrə uyğun, yəni belə deyək də, Türk etnosunun yetkinliyi yaşından, yəni körpə yaşından bir döyüşçü ruhunda böyütmək məqsədi ilə, yəni uşağı 5 yaşından idmana qoymuşam. Artıq 9 yaşı var, taekwondo ilə məşğuldur. Qırmızı qara kəmərdir, yəni qara kəmər almağa az qalıbdır. Bundan əlavə 5 yaşından dağçılığa, yəni belə deyək, alpinizmə həvəs yaratmışam ki, yəni daim idman hərəkətdə olsun. Kürşad 2017-ci ildə dəniz səviyyəsində 1986 metr hündürlükdə yerləşən Gürcüstanın Şindi dağına, 2021-ci ildə isə bir qrup alpinistlə birlikdə Şamaxı rayonundakı Cərlıca dağına, habirə dəniz səviyyəsindən 3686 metr hündürlükdə yerləşən Şəki rayonundakı Seyid Yurt zirvəsinə və 3691 metr hündürlükdə yerləşən Atsız zirvəyə qalxıb. O, son dəfə bu il oktyabrın 10-da Altıağac Xilmilli Qobusta marşrutu ilə 50 kilometrli piyada yürüşə qatılaraq marşrutu sona kimi başa vurur. Biz də gələcəyin alpinisti və idmançısına uğurlar arzuluyur. Ondan daha böyük nəticələr gözləyirik. Akif Şikərimli, Elçin Əsəd. Yenilik gündəlik bilgi paylaşmaq üçün.